Rahatınız xeyir, hər birini salamlayıram. Mən Nizat Məmmədzadə. Bu günlərim sizə F7 mövzusundan boru bir kursu izah eləməyə çalışacağım. İlk öncə biz deyək ki, baxacaq həm testə, həm də nəzəri hissələrə göz yazdıracaq ki, ümumi müəyyən bir anlayışları beynimizdə saxlaya bilək, yaddaşımızda saxlaya bilək və daha yaxşı qavraya bilək. Elədirsə, başlayaq sualla. Biz BPP Revision Kit'dan F7'dan 25-ci suala baxacaq. Bu oran kursdan əlaqəli olan sualların biridir. Həmçinin də biz baxacaq nəzəri hissələrə BPP Study Text'dan. Gəlin elədirsə başlayaq mövzu ilə baxmağa. Belə, deməli bizim ilk sualımız 25-ci sualdır. Hansı ki, bu Robin Costner'a ala gəldi. Ümumiyyətlə, suala keçməzdən əvvəl istəyərdim ki, ümumi bir Robin Costner haqqında və ümumi bir anlayışlar haqqında, ümumi bir terminler haqqında bir anlayış verim, başlıq verim, sizə bir məlumat verim ki, daha sonra biz tapışırıqa məsələni rahatlıqla həll edə bilək. İstəsiniz ilk öncə gəlin, məsələni bir oxuyaq. Burada olan bizə qaranlıq qalan məqamları özümüzdə müəyyənləşdirək və daha sonra onun nəzəri hissələrini də aydınlaşdırmağa çalışaq. Məsələ nədən ibarətdir? Məsələ ondan ibarətdir. Carriage Race Company deməli 2008-ci ildə göstərilən borclarıdır. Hansı ki 15 milyon və 24 milyon dollar məbləğində borcları var. Hansı ki borrowing-i var. Bu borrowing-lar loanlardan, hansı ki 15 milyon və 24 milyon. 15 milyon götürdüyü borca görə 9% interest rate ödəyir. 24 milyon dollar götürdüyü borca görə 11% interest rate hesablanır. Bu Carriage Way Company müəyyən bir qualifying asset-in construction-la başlaması üçün 6 milyon dollar vəsait götürür 1 aprel tarixində 2008-ci ildə. Hansı ki bu 6 milyon dollar qualifying asset-in construction üçün götürülən bu 6 milyon dollar ümumi onun borc şəklində, loan şəklində aldığı bu zəm olaraq 39 milyon dollardan kimdənsə məsəl üçün ya bankdan və s. borc alıb ümumi dəyər 39 milyon dollardır. 39 milyon dollarından qualifying asset-in construction-la başlamaq üçün oradan 6 milyon götürür və bunu sırf yəni qualifying asset-in construction üçün xərcləməyə fikrinə düşür, xərcləmək istəyir. Və bu construction-la başlayır 1 aprel 2008-ci ildə. Və daha sonra görür ki, 1 avqust tarixi 2008-ci ildə görür ki, bu 6 milyon bu qualifying asset-in construction üçün kifayət deyil. Ona görə əlavə olaraq additional 2 milyon dollar da bu məbləğdən götürür və qualifying asset-in construction-da istifadə etməyə çalışır. Ümumiyyətlə, input tip suallarda sualı birinci oxumaq lazımdır ki, bizdən nə istəyir, məsələ olaraq bizdən nəyi tələb edir. Oxuyuruq ki, calculate the borrowing cost which can be capitalized in respect of seeing this project for the year end 31 December 28. Yəni, bu götürdüyü borca uyğun hesablanan borrowing kostu 2008-ci ildə kabrın 31 tarixinə olan borrowing kostu soruşur. Yəni, deyir, kapitallaşdırılacaq borrowing kost nə qədərdir? 31 dekabr 2008-ci ildə. Ümumi bir məsələyə göz gəzdirdik də, biz görürük burada birinci bilməli olduğumuz şey, ümumiyyətlə, borrowing cost nədir anlayışıdır? İlk növbədə qarşımızda duran sual. İkincisi, burada biz bir anlayış gördük, qualifying asset. Ümumiyyətlə, maraqlıdır görən bu qualifying asset nədir, bu construction ya da bu qualifying asset-də. Üçüncü də ki, ümumiyyətlə, borrowing cost kapitallaşdırılması barədə, yəni, borrowing cost niyə kapitallaşır və harada gedir, oturur və s. kimi, yəni xərc kimi tanıyırıq, yoxsa əsas kimi tanıyırıq və s. haqqında ümumi sizə məlumatlar verəcək. Daha sonra isə bu məsələyə yenidən qayıdacağıq.
İlk növbədə gəlin baxaq, Boronik Kost özü nədir? Bu, BPP Study Text-dən International Accounting Standard 23, 23-cü standartdır, hansı ki bu Boronik Kost-dan bəhs edir. Gəlin baxaq görək, Boronik Kost nə deməkdir? Boronik Kost, interest and other costs incurred by an entity in connection with borrowing of funds. Yəni, nə deməkdir? Hər hansısa vəsaitin, hər hansısa bir fundın borca götürülməsi ilə əlaqəli olan yaranan interestlər və yaxud da ki, onunla əlaqəli bazı kostlardır, digər xərclərdir. Yaxşı, daha dəqiq desək, borrowing cost nədir? Yəni, ümumiyyətlə, borrowing costun tərkibinə nələr daxildir? Bunu bilmək istəyiriksə, gəlin başlığımı oxuyaq bir də. The standard list what may be included in borrowing cost. Borrowing costun tərkibində nələr daxildir? Gəlin baxaq. Interest on bank overdrafts and short-term and long-term borrowings. Yəni, məsələn, deyək ki, biz hər hansı bir bankdan, eyni bayaq ki, peyzimizdəki kimi bir borcu götürürük, müəyyən məbləğ və o borcu əsasən biz interest hesablanır, interest rate olur. Müəyyən o interesti biz banka həm principal amountu, əsas məbləği qaytarırıq, həm də interest amountunu qaytarırıq. Hansı ki, bu interest amount bank tərəfdən baxsaq onların gəliri, bizim tərəfdən baxsaq isə bir növ adətən interestlər profit loss statement, expense şəklində gedir. Amma hansı halda borrowing cost kimi, kapitallaşdırılmış borrowing cost kimi, xərc kimi getməyəcək, onlara da baxacaq. İkinci, finance charge in respect of leases recognized in accordance with IFRS 16. IFRS 16-ya əsasən, ümumiyyətlə, IFRS 16-nı ola bilsin, bəziləriniz oxumusunuz, bəziləriniz ola bilsin, məlumatınız yoxdur. IFRS 16 növbəti mövzularda izahını verəcəyik. IFRS 16 ümumiyyətlə, leasingdən bəhs edir. Hansı ki, burada əvvəllər, məsələn, operating lease, financing lease terminləri var. İndi biraz dəyişiklik olunub. Yəni, leasingdən, məsəl üçün, hər hansısa bir landing və yaxud da building, leasing şəklində götürdüyümüz zaman yaranan finance charge-lar daxil edilir borrowing cost-a. Əlavə olaraq, digər bir şey isə exchange differences arising from foreign currency borrowings to the extent that they are regarded as an adjustment to interest cost. Yəni, bu exchange difference-larla yarananlar foreign currency borrowing. Yəni, xarici valyutada, məsələn, borc götürürsünüz və bundan əsasən yaranan exchange-lər zamanı difference-lar yaranan, zamanı yaranan bu interest cost-lar və s. və yaxud da interest cost-a edilən düzəlişlər və s. və bunlar hamısı daxil olunur. Exchange difference-lar əsas borrowing cost-a daxil olunur. Mən ümid edirəm, borrowing cost haqqında bir anlayış oldu. Sualımızda bir də burada var idi, qualifying asset. İndi gəlin ona baxaq ki, qualifying asset nədir? Qualifying asset, an asset that necessarily takes a substantial period of time to get ready for its intended use or sale. Ümumiyyətlə, qualifying asset, borrowing cost-da belə bir şey var. Mən, məsələn, bizim məsələndə də diqqətlə getirsəz, burada deyir ki, carriage Ways company began construction of the qualifying asset on 1 April. Yəni, qualifying asset üzərində adətən construction olur. Yəni, hər hansısa bir işlər gedir. Yəni, qualifying asset elə bir assetdir ki, müəyyən bir zaman ərzində həmin asset üzərində müəyyən bir işlər gedir və nəticə etibarilə tam hazır olana qədər, yəni istifadəyə və yaxud da satışa hazır olana qədər. Bir dövrdə, məsələn, bir əsətdir, construction başladı və construction bitənə qədər onun üzərində işlər gedir və bu zaman bu əsət adlanır qualifying asset. O vaxta qədər ki, bu satışa və yaxud da istifadəyə hazır olsun. Ümumiyyətlə, bu dövrdə, dediyimiz dövrdə, burada substantial period of time deyilir. Bu, oxusaq burada, the standard does not define substantial period of time, but an asset that normally takes more than a year to be ready for use will usually be qualifying asset. Adətən qualifying asset olması üçün bu substantial period of time, bu vaxt müddəti, adətən bir ildən az olmayaraq olur. Yəni, bir ildən çox olmağı tələb edilir.
yani adeta bir ilden çox olmalıdır. Bu anlayışlara baxdıq. İndi istəyirsiniz, sizə gəlin birinci bir növ sizinlə belə deyək, Excel-də borrowing cost-a aid ümumi bir məsələyə baxaq və daha sonra bizim öz məsələmizi həll etməyə başlayaq. Gəlin əlavə eləyək bizim Excel faylımızı. Deməli, burada mən bəzi qeydlər eləmişəm daha rahat olsun. Məsəl üçün borrowing cost-a nə daxildir? Məsələn, bir yan var. 2020-ci il tarixində X şirkəti, məsələn, 20 min dollar borc götürür və bu borcu götürür ki, məsələn, deyək, hər hansısa bir construction-a başlasın, hər hansısa bir qualifying asset-in construction-a başlasın. Və bu 20 min dolların interest rate olaraq borcu götürür. 10% interest rate hesablanır buna illik və qualifying asset-in construction date, yəni başlama starting date-i martın 1-dəndir. Martın 1-i 2020-dən artıq başlayır. İndi bunun üçün biz borrowing cost-u hesablayırıq. Borrowing cost adətən kapitallaşdırılacaq borrowing cost adətən nə vaxtdan başlayır? Construction başladığı tarixdən etibarən borrowing cost kapitallaşdırılacaq borrowing cost hesablanır. Məsələn, baxaq, mən burada hesablamışam 1667. Necə almışam? Gəlin baxaq. Deməli 20 mini vururuq 10%-ə və construction nə vaxt başlayıbdı? Construction başlayıb martın 1-dən. Biz də 2020-nin dekabrın 31-ə olan kapitallaşdırılacaq borrowing cost-u hesablayırıq. Bu zaman martın 1-dən dekabrın 31-ə qədər 10 ay təşkil edir və 20 mini vururuq 10%-ə vururuq 10 aya və bölürük 12-yə. Nəticə etibarından tapırıq 1667 dollar. Və bir də sizə bir əlavə məlumat vermək istəyirəm. Bu capitalization rate məndir, bir növ average rate. Bu hansı halda olur? Məsələn, deyək ki, biz əvvəlcədən 10 min dollar borc götürmüşdük 5%-lə. 15 min dollar götürmüşdük 10%-lə, 20 min dollar götürmüşdük 15%-lə, ümumi götürdüyümüz məbləğ 45 min dollardır məsələn. Və onların hər birinin interest rate-ləri müxtəlifdir, 5%, 10%, 15%. Biz əgər diqqət yetirsək, burada capitalization borrowing cost-un tapılmasında, biz yalnız bir rate götürdük, çünki bir borc var idi. Yaxşı, və burada 3 dənə borc var idisa, məsələn, bu zaman nə edəcəyik? Adətən, məsələ iki yerə bölünür. İki case var. Bir case odur ki, biz əgər bir borcu götürürüksə, birbaşa qualifying asset-in construction-a başlamaq üçün. Bu zaman biz capitalization rate istifadə eləmirik. Yox, əgər biz əvvəlcədən tutaq ki, 45 min dollar götürmüşdük borcu, hərəsindəki müəyyən digər interest rate-lərlə. Və bu zaman biz sonra bir qərara gəldik ki, biz qualifying asset-i məsələn deyək ki, construction-a başlayaq və bu zaman bizə lazım olan məbləğ məsələn deyək 8 min dollardır. Artıq bu 8 min dollar biz bilmirik axı bu 5%-ləndir, 10%-ləndir, 15%-ləndir. Ümumi 45 minin içindən çıxardıb 8 min götürüb construction-da istifadə edirik. Bu zaman artıq bizdən tələb olunan şeylərdən biri capitalization rate-in, yəni average bir dənə rate hesablanmasıdır. Məsələn, deyək ki, bunun da average, məsəl üçün, hesablaya bilərik 10%-dən. 10% average. Məsələn, indi biz bunun average-in hesablanma yolunda məsələdə artıq görəcəyik. Əsas bilməyə olduğumuz şey nədən ibarətdir? Əgər biz bir borcu götürürüksə, sırf qualifying asset-in construction üçün bu zaman buna bir capitalization rate hesablanmır. Yox, əgər əvvəlcədən borclar götürmüşüksə və indi qərara gəlirsə ki, biz bu borclardan müəyyən məbləğ götürək qualifying asset-i construction-dan istifadə edək, bu zaman artıq bizə capitalization rate tapılması lazım olacaq. Gəlin keçək indi məsələyə. Görək məsələdə nə idi?
hadiselerimize bakaq. Mesela da, demeli, burada fikir verirseniz, capitalization rate istifadə olmayacaq. Niye? Çünkü ayrı vaxtlarda 15 milyon, bir de 24 milyon dolar borc götürülüb ve hərəsi müxtəlif faiz dərəcələriyle biz bilmirik hansı faizlerini hesablayalım. Ve bu məbləğdən 6 milyon bir götürülüb capitalization construction için istifadə olunub. Ve 2 milyon da bir götürülüb. İndi biz bu 6 milyon 2 milyona hansı faiz dərəcəsini tətbiq edirik. Bunu bilmək üçün biz məcburən capitalization rate hesablamalıyıq. İndi görək bəs capitalization rate necə hesablanır. Gəlin, baxaq. Excel faylımıza qayıdaq. Və baxaq. 25-ci sual. Mən bu sualı ayrıca belə yazmışam. Sizin üçün rahat olsun və qeydləri də aparmışam. Sizinlə bir yerdə də bunu edə bilərik. Gəlin, mən silim. Təzədən sizinlə bir yerdə başa düşmək üçün edək. Deməli, 15 milyon 1 götürülüb, 24 milyon 1 götürülüb. 15 milyon 9 faizdən götürülüb, 24 milyon 11 faizdən. Construction başlayıb 1 aprel 2008-də və construction başladığı tarixdə 6 milyon frank götürülüb. Bu 39 milyon ilə bu məbləğdən, yəni 39 milyonla və 1 avqust tarixində əlavə pul ehtiyac olub və 2 milyon da 1 götürülüb construction üçün. Bunun üçün biz gəlin capitalization rate hesablayaq. Mən burada göstərmişəm capitalization rate nə qədərdir və boron kursu hazırlığı var. Sadəcə gəlin sizlə də bir daha eləyək ki, daha aydın başa düşəsiniz. Deməli, capitalization rate tapırıq birinci. Neymirik? Biz birinci bu borcu götürdüyümüz 15 milyonu bölürük, yəni nisbətin tapırıq bizim ümumi borcumuzun sayına, məbləğinə. Və bunu vururuq. Biz 15 milyon idi götürdük. 15 milyon bizim 39 milyonun neçə hissəsidir və onu vururuq interest rate olaraq 9% idi 15 milyon. Və 9% vururuq. Və tapırıq 9%. Dəqiqə bu düzgün deyil. Aha. Bunu götürək. Faiz şəklindən götürək və bu formada. Və eyni halı 24 milyonla. 24 milyon bizdə ümumi bizim götürdüyümüz borcun hansı hissəsidir və bu neçə faizdən hesablanır? 11 faizdən. 6,8%. Gördüyünüz kimi 3,5% və 6,8%. Və bunun cəmi, yəni 10,3% bunların cəmi 10,3% edir. 10,3% bu məbləğ. 10,3% bizim artıq bir average rate-imizdir. Necə ki, biz digər bir yerdə, məsələn, burada bir 10% götürdük. Məsələn, bu halda müxtəlif rate-lər idi. Bizə çünki bir dənə interest rate, yəni faiz dərəcəsi lazımdır. Biz də bunun müxtəlif olduğu üçün burada artıq biz məcbur bir dənə ortalama rate tapdıq. 10,3%. İndi biz capitalization borrowing cost-u hansı tarixə məsələyə qayıtsaq hansı tarixə istəyir bizdən? Bizdən istəyir 2008 dekabrın 31-inə. Hansı nə qədər olacaq? Gəlin indi hesablayaq. Bizdə artıq interest rate var və buna uyğun hesablayaq. Başladıq. Nə vaxt, construction nə vaxt başlayıbdır? Yəni, bunu unutmamalıyıq ki, bizdə capitalization, üzr istəyirəm, bizdə kapitallaşdırılmış borrowing cost construction-ın başlandığı tarixdən hesablanır. Construction nə vaxt başlayıb? Elə 1 apreldə, 2008-də. Həmin tarixdə da 6 milyon götürülüb. Bu 6 milyon borcun nə qədər indi bizdə interest rate-dir. Ona görə 6 milyonu vururuq. Bizim tapdığımız 10,3 milyona. 10,3%-ə istəyirəm və bunu vururuq. Bu, biz hansı tarixi hesablamalıyıq? 31 dekabra. Bu nə vaxt götürülüb? 1 aprel. 1 apreldən 31 dekabra qədər bizdə bu 6 milyon 10,3% bir illikdir. Lakin bizdə aprelin 1-dən dekabrın 31-nə qədər 10 ay idi. Ona görə biz onu 10 aylıq hesablamalıyıq. Bu eləyir 515 min. Gəlin indi 2 milyonu da hesablayaq. 2 milyon nə vaxt götürülüb? 1 avqustda.
2 milyonu vururuq yenə 10 tam 10'dan 3 faiza və vururuq neçə aylığına? Avqustdan dekabr, avqust, sentyabr, oktyabr, noyabr, dekabr 5 ay. 5 aya vururuq və bölünür 12'ye. 85.830 ve bunların totalı burada yəqin ki nəsə səhv getdi. 2 milyon 10.3 10 ay. Bu 9 ay idi. Apreldən aprel, may, iyun, avqust, sentyabr, oktyabr, noyabr, dekabr. Bu 9 ay idi. İstəyirəm burada aylara diqqət etmək lazımdır. Mənəcə etibarilə gördüyünüz kimi məbləğ 549.333. Biz əgər qayıdıb baxsaq məsələnin şərtinə və belə bir cavab varmı? Bəli, A variantı 549.333. Nəticə etibarilə bizdə borrowing cost-da bilməli olduğumuz şeylər nədir? Bir, capitalization rate-in hesablanmasına ehtiyac olub-olmamalıdır bilməliyik. Capitalization, borrowing cost, hansı kapitallaşdırılır, bu construction'ın başlama tarixinə fikir verməliyik. Götürülən məbləğlər uyğun o average rate və yaxud da ki, əgər bir rate varsa ona uyğun hesablamaq və aylara diqqət etmək lazımdır. Növbəti izahımızda mən çalışacağım, bunun investment tərəfi də var, o hissəni də izah edeyim. Hansı ki, o məbləğ bizdə borrowing cost hesablanmasında bunu hesablandıqdan sonra çıxırıq və mənim bir son olaraq net borrowing cost-un tapılmasına gəlib çıxacaq. Onu digər məsələdə izah edəcəyik. Ümid edirəm faydalı ola bildim. Hər şeydə anlaşılıqlı oldu. Hər biriniz uğurlar. Özünüzdən dua et olun.